Bu Murciaların büyük şirkte cehalet üzürlüdür deyərkən yani bir dəli var. Yani mövzu onun üzerinden düştü. Yani qeyd edirəm. Yani tez-tez dillərindədir, dərslərində və yaxud da yazılarında bunu paylaşırlar. Allah Azze ve Celle İsra suresinde deyir ki, biz bir qövmə xəbərdarlıq edən elçi göndərmədiksə, onlara əsla əzab etməliyik. Deyirlər ki, bu ayət dəlildir ki, böyük şirkdə cəhalət üzürlü deyil. Bilmirsə, insan bilməsə, etsə üzürlüdür. Çünki Allah nə deyir? Biz bir qövmə xəbərdarlıq edən elçi göndərmədiksə, onlara əsla əzab etməliyik. İlk öncə Əhl-üs-Sünnət deyir ki, Lə uzra bil cəhli fi şirkil əkbər. Böyük şirkdə cəhalət üzürlü deyil. Və bunu dörd dəlillə əsaslandırıb. Bunu dörd dəlillə əsaslandırıblar. Birinci, misak, əhd. İkinci, fitrət. Üçüncü, əqil. Dördüncü də risalət, kitabların nazil olması və rasullərin, nəbilərin göndərilməsi. Bu dörd əsaslanıb, əhlüsünə talimlər deyirlər ki, böyük şirkdə cəhalət üzürlü deyil. Və bu icmanı Durar Saniyədə Abdurrahman bin Hasan qeyd etmişdir. Sahabə və tabiin və ümmətin bu icmasını. Həmçinin İbn Qayyim Tariqül Hicrətin İki Hicrət Yolu adlı kitabında böyük şirkdə cəhalətin üzürlü olmamasını qeyd etmişdir və sair digər alimlər. Və bu ayət ki var, bu ayət ki var, nəyə dəlildir ümumiyyətlə? Nəyə dəlildir? Allah Azze ve Celle kitablar nazil etməsəydi belə, Allah Azze ve Celle rasullər göndərməsəydi belə, yəni risalət endirməsəydi belə, qullarına üç şeylə hüccəti qaim etmişdi. Üç şeylə insanlara hüccət çatdırmışdı. Bir, misak, fitrət və əql. Yəni bu üç şey insanların tövhidi tapmasına, insanların bir şeyin şirk olub ondan uzaqlaşmasına kifayət idi. Lakin Allah Azze ve Celle'nin əlavə bir mərhəməti, lütfu olaraq qullarına risalət göndərdi ki, heç bir üzürləri qalmasın. Əslində, risalət olmasaydı belə, bu üç şeylə insanlara artıq hüccəti çatdırmışdı Allah Subhanahu wa Taala. Lakin Allah Azze ve Celle əlavə lütfü, mərhəməti olaraq risalətə bağladı. Nəyi? İnsanların əzabını. Və bu ayətdə deyilən ki var, biz bir qövmə xəbərdarlıq edən elçi, rasul göndərmədiksə, onlara əsla əzab vermədik. Buradakı əzabdan qəsd ahirət əzabıdır. Allah Azze ve Celle qullarını, əzabını, ahirət əzabını nəyə bağlayır? Rasullərin gəlməsinə, yəni onların misalətinin onları çatmasına bağlayır. Və bu ayət də necə anlaşılır? Bir az da açaq məsələni. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, iki hədisdir, cəmi edib deyirəm. Qiyamətdə beş şəxs Allahın hüzurundan çağırılacaq. Beş sinif. Dəli, birinci sinif. İkinci sinif, əldən düşmüş qoca. Yəni, haqq çatdıqda, risalət çatdığına buna uşaq şəklində olur. Yəni, anlamayacaq şəkildə olur. Yəni, uşaq kimi qoca deyirlər. Üçüncü, müşrikün həddi buluğa çatmamış. Yəni, buluq yaşını çatmamış, vəfat etmiş uşağı. Deyilir ki, İbn Teymə rahimallahu necə ki, icmanı nəql eləyir. Buluğ yaşına çatmayan uşaqların hökmü valideynlərinə təbəyyə, əsaslı atasına. Təbəyyə, yəni valideynlərinə nisbət yönündən verilir. Əgər övlad, əgər valideyn müşrikdirsə, uşağa da buluğ yaşına çatmayan uşağa da müşrik müamiləsi edilir. Əgər uşağın valideyni müsəlmandırsa, uşağa da müsəlman müamiləsi edilir. Alimlər istisna eləyirlər. İstisna nədir? Deyirlər ki, əgər uşağın valideyni müşrikdir
və buluğ yaşına qədər iman edərsə, valideynə nisbət olunmur. İslam imanına şahidliyə edilir. Necə ki, Əli radiyallahu anhın atası Abu Talib kafir idi, lakin buluğ yaşına çatmadan iman etdi və Allah Rasulü sallallahu aleyhi sələm neynədi ona müsəlman müamiləsi etdi. Yəni, buluğ yaşına çatana qədər çatmamış belə müşrikin övladı iman edərsə, o həmişə iman edən uşaqla müsəlman müamiləsi edilir. Lakin digərləri ki, var, buluğ yaşına qədər hamısını müşrik müamiləsi edilir. Deməli, dəli, əldən düşmüş qoca, uşaq, müşrikin vəfat, buluğ yaşına çatmamış vəfat etdiyi uşaq, fətrad əhli. Fətrad əhli. Fətrad əhli kimdir? Ki peyğəmbər arasında yaşayan, yəni haqq özlərinə çatmamış kəslər. Fətrad əhli. Bir də dördüncü də kimlərdir? Beşinci. Lalkar. Yəni bunlar lal olan insan, yəni həmkar olur. Bu beş şəxs insanlara, kəslərə. Alimlər icma elə bilər ki, dünyada şirk küfr edirlərsə, bunların dünya hökmü müşrikdir. Müşrikə uyğulanan müamilə bunlara uyğulanır. Lakin alimlər axirətlər barədə ixtilaf ediblər bu insanların, bu beş sadalan insanın. Və hədisin sonunda keçir ki, Allah onlara peyğəmbər göndərəcək. Və peyğəmbər deyəcək ki, gir oda. Oda girən üçün o, yəni peyğəmbərə itaət edib, oda girən üçün o sərinləşəcək. Peyğəmbərə itaət eləyib, oda girməyən üçünsə nə olacaq? Cəhənnəmə girəcəklər. Və Allahın vədi ki, var idi, ayət oturur yerinə. Biz bir qövmə xəbərdarlıq edən elçi göndərmədiksə, onları əsla azab etmərik. Allah azabə gəllə, həmişə vədi tamamlanacaq. Çünki bu insanları, 5 sadalan insana risalət çatmamışdı dünyada və Allah əzabı risalətin çatmasına bağlamışdı. Və bu insanlar da qiyamətdə çatdı, lakin itaət etməyən oldu və itaət etməyən də əzabı haqq etdi. Və bəzi alimlər ixtilaf ediblər. Yəni, axirətləri barədə bu kimsə, 5 sinifin ixtilaf ediblər alimlər. Bir qismi bu hədisləri, bu mövzuda varid olmuş hədisləri səhi qəbul etdiklərindən deyiblər ki, doğru, razı, üstün görüş də budur. Deyiblər ki, bu insanlar qiyamətdə imtihan olmacaqlar. Bu insanların 5 sinifin axirətləri barədə sulur. Allahu alim, Allah öz adaləti ilə onlara müamilə edəcək. Yəni, deyilmir ki, müşrikdir, axirətlərdir, yəni, əbədi cəhənnəmə gedəcək. Digər alimlər ki var, digər sinif alimlər, bu hədisləri səhih qəbul etmədikləri üçün deyiblər ki, bunların axirətdə də, bu 5 sinifdə müşrikdir, axirətdə də, yəni, əbədi cəhənnəmə gedəcəklər. Yəni, murciyaların bu dediyi şübhələri ki var, özlərin leyhinə yox, öz əleyhlərinə dəlildir. Necə ki, İbn Teymə Rahimullah deyir ki, hər bir bidət əhlinin gətirdiyi dəlildə, yəni öz leyhlərinə gətirdiklər dəlildə, öz əleyhlərinə dəlil var. Həmçində İbn Qeym Rahimullah deyir ki, haqqın dəlilləri ilə haqqın dəlilləri və batilin şübhələri eyni ola bilməz. Haqqın dəlilləri və batilin şübhələri eyni ola bilməz. Hətta işıqlıqla zülmət bir olmayınca. Savay Qul Mursalə 3-cü cild 743-cü səhifədə deyir. Yəni, bu məşhur şübhələri ki, var idi. İsra surəsində Allah azıva gələn deməsi, biz bir qövmə xəbərdarlıq edən elçi göndərmədiksə, onları əsla əzab etməliyik. Bunu böyük şirkdə cəhalətin üzrlü olmasına aid dəlil kimi göstərirlər. Amma qeyd etdiyimiz kimi, bu şeydə onların leyhinə yox, əleyhinə dəlil var. Allah azıbə gəllə onlardan, yəni bu cəhmi dəvətini aparan və xalqımızı alladan insanları əgər haqqı bilməyə-bilməyə, yəni öz batil eytiqadlarının haqq olduğunu bilə-bilə bu şeyə dəvət edirlərsə, Allah onları hidayət etsin. Kimlər ki, bu şeyləri bilirlər ki, onların dəvəti haqq deyil.
tövhidə ziddir. Qəsdli şəkildə Allah azə və cəllənin insanları yolundan, Allahın yolundan insanları saptırırlarsa, avam xalqı aldatmağa çalışırlarsa öz hiylələri ilə. Allah azə və cəllə onları məhv etsin, çünki Allah azə və cəllənin yeryüzündə etdiyi, dediyi ən böyük günahı edirlər. Allah azə və cəllə Araf surəsi 33-cü ayətində deyir ki, Rəbbim həm aşkar, həm də gizli törədilən yaramaz əməlləri, hər cür günahı, haqsızcasına zülm etməyi, Allahın haqqında heç bir nazil etmədiyi bir şey ona şərik qoşmağınızı və bilmədiyiniz şeyləri Allahın əleyhinə söyləmənizi haram buyurmuşdur. Bu ayətdə 5 haram yaman, muharramatul xams deyilir. 5 haramı Allah subhanahu wa ta'ala zikr edir. Və İbn Qeym deyir ki, rahimullah, Allah burada Allahın adından insanın bilmədiyini danışmasını şirkdən daha sonra zikr etmişdir və Allahın adından insanın bilmədiyi şeyi danışması şirkdən daha şiddətli, daha əzmətli bir günahdır. Deməli, bu insanlar Allah Azə və Cəllənin dini adından danışırlar və ən böyük yeryüzündə edilən cinayətin edirlər. Nə ilə? Allah Azə və Cəllənin adından istifadə edib yalan danışmaqla. Bir var, bir insan şəxsi dünyavi bir şeydə yalan danışsın. Bir də var, Allahın adından Allah belə dedi, Allah belə hökm etdi deyir. Yəni, bir insan əgər din adından danışırsa, demək, Allah belə dedi, Allah belə hökm etdi. Bunu deyir. Çünki dinin sahibi kimdir? Allah. Allah Azərə Gəllə müsəlmanları izzətləndirsin. Allah Azərə Gəllə müsəlmanları fitnə və əhlindən qorusun. Bu yağış kimi yağan fitnələrdə, əqidəvi məsələlər, bütün məsələlər ki var, fitnələr ki var. Allah Azərə Gəllə müsəlmanları bu şeydən hifz etsin, qorusun. Əmin. Allah razı olsun. Əmin.